Göstərir Radio. Bugünkü qonağımız qələbə səsli xalq artistimiz Nurəddin Mehdixanlıdır. Nurəddin, xoş gəlmisiniz. Sağ olun, təşəkkür edirəm. Nurəddin, o qədər maraqlı insansınız. Müsahibələrinizi oxumuşam. Tamaşalarınızın bəzilərinə gəlib baxmışam. Bəzi rollarınız haqqında məlumatım var. Yəni də hamı kimi tanıyıram sizi, hamı kimi. Amma istəyirəm ki, bugün biraz fərqli tərəfdən tanıyaq sizi. Düşüncələrinizi bizimlə bölüşəsiz, həyat haqqında danışaq, biraz insanlar haqqında danışaq. Düşünürəm ki, yəni aktyor deyil də başqa sənət sahibi olsaydınız da, yenə də bir Nurəddin Mehdixanlı dəsti xətti olacaqdı orada. Sizcə də elədir? Ailədən gələn çox şeylər var. Mən isə bilirəm ki, bizim milləti millət olaraq qoruyan, saxlayan, millət eləyən əslində bizim ailə institutunun, ailə dəyərlərinin qorunmasıdır. Və əslində, bizə millət olaraq da, dövlət olaraq da hücumların arxasında birinci hücum nöqtələri həmişə bizim ailə institutlarımızdır. Yəni, bizi müvar eləyən institutlardır. Bu mənada hesab edirəm ki, mən kiməmsə, bu mənim yaşadığım mühit, ailəmin tərbiyəsi, mənim müəllimlərim, həm aşağıda, orta məktəbdə, həm yuxarıda olan müəllimlərim. Biz yaxşı kişilərdən və böyük sənətkarlardan dərs aldıq. Müəllimlərimiz, çox yaxşı müəllimlərimiz oldu. Müəllimlərimiz bizim əlimizə baxmadı. Müəllimlərimiz bizim cibimizin yardımcısı oldu, ehtiyaclarımızın yanında oldu. Biz o nəslin adamlarıyıq. Fərqlənməyi xoşlayırsınız? Yox, mən əslində o barədə heç düşünmürəm. Mən necə yaşayıram? Fərqlənirsiniz, amma mənə maraqlıdır ki, bunun üçün nəsə etmişsinizmi yəni özünüz? Mən çox çox sayılı uşaq olan ailədə böyümüşəm. Neçə? Və hərdən hərdən bizim deməli məktəbdə anamı çağırardılar. Atamın da rəhmətə getmişdi artıq. Anamı çağırırdılar ki, Tovuz xanım, siz nə edirsiniz bu uşaqlar? Həm yaxşı oxuyurlar, həm də nizam-intizamlıdırlar. Neçə uşaq idiniz? Çox uşaq. Sadəcə deyim ki, 7 qardaşıq biz. Bacılarımız 7-dən də çoxdur. Şükür Allah, hamısı evləniblər, ailə, uşaq sahibidirlər biz. Bir xeyrimiz filanımız olanda da biz elə qıraqdan çağırmağa heç ehtiyac yoxdur, məncə doldu. Yəni, həmişə ondan sonra, siz neyiniz? Dedi ki, ay xeyrola müəllim, mən heç nə. Mən deyirəm ki, həmişə onları deyirəm ki, yadınızdan çıxartmayın kimin oğlusunuz. Həmişə bunu yadınızda saxlayın. Və dərslərinizi yaxşı oxuyun ki, həmcə dediyi bir ifadə var. Adam olmağa çalışın, bala. Adam olmağa çalışın. Atanıza rəhmət qazanan uşaqlar olun. Belə saya qadını idi. Amma o vaxt savadsızlıq ləğv eləmə kursunda dərs demişdi. Biz bu şəkildə böyüdük, yəni bizə böyük sözlər filan çox demədik. Neçənci uşağıydınız? Belə sayı o qədər dediniz ki, hatırlayırsınız, neçənci uşağıydınız? Mən 8-ci uşağım, 8 rəqəmi də çox sevdiyim bir rəqəmdir. Bütün ömrüm boyu da 8 rəqəmi ilə yaşamaq istədim, amma mən 6-ya həmişə qismət oldu. Ayın 6-sında doğuldum, 6-cı gün doğuldum, 56-cı ildə doğuldum, amma şeytan dörüm, daha çox mələk olmağa çalışmışam. Nurəddin, ananızın adını dediniz. Tavuz xanım. Tavuz xanım. Bəli, bəli. Adlar, çünki övladlarınızın da Ayturan, Alagöz, Ərturan, hə, üç övladınız var. Mən Afşaram. Mən Türkiyə, mənim 7 arxa dönənim Türkdür. Biz Türkün Afşar boyuyuq. Mən bu günləri Cənubi Azərbaycan, Güney Azərbaycan deyilən torpaqlardan gəlib mənim babalarım keçiblər bu tayağa, sonra qalıblar burada. Mehdixan, indi bizim Mehdixanlı ilə mənim doğulduğum kəndin arası 1 kilometrdir. Orada bir qazan köşkü var. Hər Novruz bayramında atam aparırdı bizi ora, oğlanları çıxırdı, orada otururduq. Bir Molla Mirzəsən vardı. Onu orada oxutdururdu, biz uşaq bilmirdik nə oxutdurur, sonra bilirsən ki, Yasin oxutdururmuş. Həmişə bizə deyirdi ki, babozun qəbri oradadır, bu torpaqlar bizimdir. Mən sonra öz uşaqlarımı hər Novruz bayramında ora apardım və eyni şeyi deyirdim ki, babozun torpaqları oradır, bab Mehdixanlı oradır, biz oralardan gəlmişik. Görürsünüz, dəyərləri davam etdirmək, bu çox önəmlidir. Məsələn,
Mən kızımın adına Ayturan koydum. Böyle kızımın adına. Oğlumun adı Erturandı. Küçük kızımın adı Alagözdü. Rəhmətli Xəlil Rza ilə bir binada olurduq biz. Gənclikdə. Mən səhər tezdən uşaqları biraz havaya çıxardırdım, gəzdirirdim. Sonra gedirdim işə. Səhər saat 9-da da Xəlil müəllim rəhmətli düşürdü işə gedməyə, ya indi şəhərə gedməyə. Hər gün mən sabahın xeyir, sabahın xeyir. Adı nə bu çocuğun? Qızın sonra deyirdim ki, Ayturan, Allah Allah, ada bax. Ada. Bəs bu oğlanına deyirdim ki, Ayturan, Allah, ada bax. Bunu deyirdim, ala göz. Nə göz aladdı, nə göz aladdı. Götürdü. Bir gün belə, iki gün belə. Hər gün soruşurdu hər ama. Dəfə bizi görəndə adları hər dəfə soruşurdu. Xəlil bəy, mən sizin üçüncü dəfə deyirsiniz, bu adları deyirəm siz. Mən deyir, ona görə onları sənə deyirəm ki, mən o adları eşitmək istəyirəm, o sözləri eşitmək istəyirəm. Sən bilirsən, nə adları qoymuşsan. Bilirsən, millət özü olanda millət ola bilir. Millət yaddaşının sahibi olanda. Adlar da tarixdir də. Təbii. Adlar sənin nəsində sənin kim olduğunu göstərir. Əlbəttə. Bizim belə deyək də, dilimizin adını dəyişiblər, öz adımızı dəyişiblər, nələr dəyişiblər, nələr dəyişiblər. Bunlar da dəyərlər, bunlar da itirdi. Bundan belə, Elnara, bundan belə biz hələ yaşayırıqsa, çox böyük millətik. Çox böyük millətik. Yəni, itirə-itirə özü qoruyub saxlamağı bacarasan, bu sıradan bir məsələ deyil. 44 günü vətən müharibəsi, çox fəalıydınız, gedirdiniz əskərlərlə, ad gününüzü də səhv etmirəmsə ilə orada əskərlərlə keçirdiniz, qeyd etdiniz. Bütün bunlar çox gözəldir. Heç ağlınıza gələrdi ki, yaşınızı, doğum gününüzü, bax belə bir əskərlərimizin içərində, məhz o yaşı, bu əskərlərin içərisində və da arxasınca da zəfər, qələbə. Həmişə oturub dostlarınızı söhbət edəndə deyirdim ki, mən uzun yaşamaq istəmirəm. Amma o torpaqların azad olmağına və ermənilərin sındığı günü görmək istəyirəm. O vaxta qədər yaşamaq istəyirəm. Ondan sonra Allah istəyər, aparar, istəyər, saxlayar. Bilirsən, o deyir ki, niyyətin ara mənzilin ora. Sağlam istək, sağlam arzu. Əvvəlinci günlərindən bu işin içində olmuşam və çox qəribədir ki, əvvəlinci gündən də Mirşahin Ağayev bu işin içərisində olub. Və biz 1989-cu ildən bugünə qədər əslində elə bir yolu gedirik. Allah Taala elə gətirdi, gəldi, çıxartdı ki, biz bu ikinci savaşda da yenə də Ağdərədə talış istiqamətində yenə də qarşılaşdıq. Bilirsiniz nədir? Və bu dəfəki qarşılaşma tam fərqli. Tam fərqli hisslər. Təbii, onda bilirsiniz necə idi? İndi bəziləri elə bilirlər ki, hər şey xonçada gəlir. Elə deyil. Məsəl üçün, 1-ci Qarabağ savaşında biz 30 min mülki və hərbi hamısı bir yerdə insanımızı itirdik. 20% torpaqlarımızı itirdik. Belə deyək, itirdik. Qürurumuzu sındırdılar. İtirdik. Bizi çox, vurdular, çox şey itirdik. Bizi əzdilər. Çox şey itirdik. Görünən və görünməyən. Və bütün dünyada bizə əzilən, döyülən, döyüşməyi bacarmayan, əlindən bir şey gəlməyən millət kimi əslində təbliğ eləməyə başladılar. Amma itirdik. Amma bu dəfə başqa bir şeydir. Bu dəfə artıq. Bilirsiniz, mən həyatımda birinci dəfə idi görürdüm ki, 18 yaşında, 19 yaşında uşaq gülə-gülə ölümə gedirlər. Savaşa gedir. Savaşa gedmək nədir? Ölümə gedmək deməkdir. Savaşdan yaralı gəlir, üstü başı qan içində gəlir. Bir-birinə zarafat eləyə-eləyə savaşdan qayıdırlar. Növbəti savaşa hazırlaşırlar. Bax, o birisi öc almaq məsələsi var. Onun qisasını, hayfını. Bu günlərin çox adam deyir. Haq, ədalət, düzlük, əşibi. Dünyada bir haq var. Mən inanmıram. Mənim 65 yaşım olacaq oktyabr ayında. Mən artıq dünyada əslində haqqın, haqq qələbə çalır. İnanmıram, yalandır. Özümüzü aldatmayaq. Haqqın yanında güc yoxdursa, o haqq heç kimə lazımdır. 30 il bundan qabaq haqlı deyildi. Haqlıydı. 30 il müddətində də haqlı. Dünyanın gözünün qabağında baş verməyib. Dünyanın gözünün qabağında Xocalı baş verməmişdi. Həmin o dünyada da bu günləri, həmin o ölkələrdə bu günləri Azərbaycandan görüşmək üçün sıraya dayanıblar. Bəli. Niyə? Çünki bu gün Azərbaycan güclüdür.
Azerbaycan'ın ekonomisi güçlüdür, Azerbaycan'ın hərbi gücü var. Hərbi gücü olduğuna göre de hakkını dünyaya yedirdi. Siz bunu kabul edeceksiniz, ben varam. Ve bundan sonra da devam edecek. En büyük merkezler yaratmışdılar. Ne ötürü? Azerbaycan'ın içerisinde milli etnik zeminde karşı durma yaratsınlar. Yarada bilmediler. Təzədən biz kanımızı bir yerde töktük. Ve min ilin o vaxtına kadar bizim təzədən qan bağımız yaradı. Elə sizin bu yolda cəbhə yoldaşınız Mirşahin Ağayev'in Dəmir Yumruq filmi vardı. İzlədiniz əminə. Bəli. Nurəttin müəllim, həm də gözəl motivatorsuz. Düşünürəm ki, zəfərimizdə sizin de az rolunuz olmayıb, büyük rolunuz olub. Əskərlərə verdiyiniz nəsihətlər, əskərlərin arxasında olmanız, dediyiniz sözlər. Deməli, dinləyirəm də bir neçə dəqiqədir sizi. Elə bilirəm tamaşadayam. Sonra elə bildim ki, tarixi bir filmə baxıram. Sonra elə bildim sizin evdəyəm. Sonra elə bildim bizdəyik. Sonra anladım ki, yox, biz televiziyadayıq, göstəri radio studiyasındayıq. Yəni bu səs, bu danışmaq, bu içdən yanaşmaq filan. Yəni Allah sizi çox istəyir, Nurəttin müəllim. İllər boyu bizə ancaq bir şeyi təbliğ eləyiblər. Qorx, qorx, qorx. Allahdan qorx, səni yaradandan qorx. Sev deyəcək bir-birimizə. İllər boyu, əsrlər boyu bütün ədəbiyyat. İnsan qorxduğuna hörmət qoymur, sevdiyinə hörmət qoymur. Qorxduğundan həmişə, qorxduğundan həmişə xilas olmaq üçün yol axtaracaq. Bəli. Hər qorxunun arxasında bir xəyanət var. Hər sevgi yeni bir sevgi dünyası. Bilirsiniz, bu dünyada sevgi ilə yaranmış nə varsa gözəldir. Sevgidən doğulan uşaqlar belə gözəldirlər. Sevgidən doğulan uşaqlar ağıllıdırlar, sağlamdırlar. Çünki arzu olunurlar. Ama bir de var əzabdan doğulanlar. Əzabdan doğulanlar doğulurlar. Paxıldılar, egoistdilər, xudbindilər. Çünki ancaq özlərini sevirlər. Bəli. Çünki sevgidən doğulmurlar, əzabdan doğulublar. Aşıq olmuşsunuz? O mənada təkcə bir xanıma aşıq olmaqdan söhbət getmir. Bax, mən sizə bir şey deyim. Mənim anam, belə deyə də, yaşlı bir qadınıydı. Yardımlıdan gəlin gəlmişdi o Cəllabada. Bəli. O həmişə bizim evin pilləkəndə oturdu, bir dördüm gəlib oturub pilləkəndə. Onun bir bayatçısı var idi. Əzizim arxa haray, su axar arxa haray, qəribi gidi yad ölkə çağırar arxa haray. O həmişə o dağlara qazan köşkü tərəfə baxırdı və sən darxanda, o kəndi için, o əzizləri için filan. O, mən onu ancaq o vaxt sən ağlayan görürdüm. Bilim ki, təsəllisi. Ana biz varıq, biz. Sən hara baxırsan ora yardımlı dağlarına? Dedi, mənim atam, anam oradad bala. İrad bildirmişsiniz küçədə kimi? Çox. Mən o mənada çox davamsızlarım. Üzünüzə qaydan olub? Yox, qaydanda cavabını alır. Mənim 65 yaşım var, amma üzümə qaydanında var, yumruğumuz var. Biz kənd uşağı dağlarda böyümüşük, çox güclüyük. Döymüşsünüz heç adam? Çox. Niyə? Nəyin üstündə? Mən həqiqətən yolunu azan adamlara yerini göstərməyə həmişə çalışmışam. Bunu mən, amma da gəncliklərində bu daha çox olub. Belə deyə də, mən düzdür kənddən gəlmişəm, mən Sovetskidə böyümüşəm. Mən də. Və orada birisi nə tərdi? Orada elədiyin hərəkətə, dediyin sözə görə cavab deyilsən. Mən bu sözü demişəm bir dəfə ki, düzdür, mənim həyatım Cəllabadın Tahiri kəndindən başlayıb. Amma mən böyük mənada həyatla Bakıda, Sovetskidə qarşılaşdım. Və indinin özündə də o cəmaatla hardı qalır, orada mənə böyük hörmətlə yanır. Niyə? Çünki mən o yaşadığım mühitin qayda qanunlarına riayət eləyirdim. Və mən görürdüm orada qadına münasibət nədir, qıza münasibət çox örgən, nədir. Çox şey örgəndiniz də orada. Ora mənim məktəbim məktəb, oldu. Bəli. Ora mənim məktəbim oldu. Və ona görə də haqlının yanında olacaqsan, haqsızın qarşısında. O sənə nəyin bahasına başa gələcək, o barədə düşünməyəcəksən. Ona öyrətdilər ki, məsələn, qəhrəmanlıq eləmək istəyənlər qəhrəmanlıq haqqında düşününə qədər onu artıq qəhrəmanlıq eləmək vaxtı çatmayacaq. Yerində sözü deyəcəksən. Və sizə bir şey deyim də, biz niyə qalib gəldik? Ona görə qalib gəldik ki,
haklı olduğumuzu gördük ve gücümüzü toparlayabildik. Ben öleceğim ya ölmeyeceğim, sepetimden gitmiyor. Ben özümden sonra bir mektep koyacağım. Bu Mübariz İbrahimov var idi ha. O kahramanlığı eləməsəydi, Fərid o kahramanlıqları eləməsəydi, yeni kahramanlarımız yetişməzdi. Bəli. Ona görə də sən əvvəldə bir məktəb görəcəksən, oradan tərbiyə alacaqsan və görəcəksən ki, orada namuslu adamların taleyi necə olur. Qoca vaxtında məhliyə girirdi yaşlı bir kişi. Məhlənin o tayı bu tayı hamısı ayağa qalxırdılar. Soruşurdun ki, bu kimdir? Bu filan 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 kişidir. İngiltərə və İngiliz xalqına çox böyük hörmətim var. Birisi niye göre? Dünyanın en mühafizəkar, değerlerine sadık, bağlı, keçmişine bağlı, en mühafizəkar bir xalqdır. Ve dünyanın qalibidir. Ve dünyada söz sahibidir. Özüne sadık olacaksan, mühafizəkar olacaksan, yaxşı mənada, feodal düşünce, mühafizəkar olmaq, özünü, səni sən eləyəni qorumaq məsələsi de anlayışıdır. Bilirsiniz, yani bu mənada hesab edirəm ki, bizim millet olarak varoluşumuzun yolu ancak neden gidir? Birbirimizi seveceğiz, biz birbirimizi sevmeye mühtacız ve mehkumuz. Birbirimizin karşısında yok, yanında olacağız. Birbirimize değer vermeyi bacaracağız. Yaxşıya yaxşı demeyi, pise pis demeyi bacaracağız. Kişiye kişi diyeceğiz, nakişiye nakişi demeyi bacaracağız. Herkesi adıyla çağırmağı bacaracağız. Onda biz her şeyin sahibi olacak. Ve herkesten öz dilinde danışmağı. Herkesten öz dilinde danışmağı da bacaracağız. Merhamet artık, ben düşünürüm ki, merhamet hissi doğrudan da insanı inkişaf etmeye koymur. Necə ki, elə milleti de inkişaf etmeye koymur. Bir yerde artık merhametli olmayacaksan da bu kadar. Harda, harda hakkın taptanır. Bəli, orada merhamet işlemek. Orada merhametten söhbət gedə bilməz. Erden deyirlər ki, eşi bu ermeni əskəridir, bu ermeni generalıdır. Bu ermənilərin rəhbəridir, amma erməni xalqının nə günahı? Bu əsgər kimindi? Erməni ana tərbiyə verib də bunu. Bu prezidenti kim seçib? Erməni xalqı seçib də. O həmin erməni xalqının iradəsinin təmsilçisidir. Necə ki bizim el nurumuz deyirdi ki, atamın qisasını almaq üçün gəlmişəm. Bəli. Sabah onların da var ki, hansı ki, yani, qisas üçün gəlmək istəyəcək. Əgər bunun qadını, qızı, qocanı, qocası, cavanı, hər kəsi bugün, hər biri deyir ki, Türk bizim düşmənimizdir, Azərbaycanla düşmənimizdir, o torpaqlar bizimdir, gedib o torpaqları alacaq. Bugün onu deyirsə, mən ondan hansı barışdan söhbət edə bilərəm. Və biz dünyanın harasına gedmişik, mədəniyyət aparmışıq və vəhşiləri mədəniləşdirmişik. Və bugün o missiya yenidən Türk millətinin boynuna düşüb, ona göre bu Türk devletlerinin birliği toplantısı geçirildi. 21. əsr Türk'ün əsridir. Ona göre Mehmet Emin Yurdağul deyildi ki, 2021. ilin ilıq bir yaz səhəri bütün Türk ulusları bir bayrak altında toplaşacak. 2021. ilin ilıq bir yaz səhəri dünyaya Türk güneşi doğacak. Eşk olsun. O güneş kalkmaqdadır. Eşk olsun Türkiye. Çok sağ olun Nurettin'im geldiğiniz için. Sağ ol. Siz virusun da tüğyan etdiyi bir vaxta, yani bu veriliş, sizinle söhbət, mənə o kadar böyle bir çiçek kimi açıldım da belə. Sağ ol. Valla doğrudan deyirəm. Çok teşekkür ederim. Ben size teşekkür ederim. Ve düşünürüm ki, çok değerli, çok faydalı gençlerimiz için, büyüklerimiz için fikirler seslendi Nurettin müəllim tərəfdən. Mən düzünü deyim, yani çok büyük motivasiya aldım. Çok büyük. Teşekkür ederim. Göstərirdi radio qonağımız, dəyərlimiz Nurettin Mehdixanlıydı. Salamat qalın.